Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Koronavirus can almaqda davam edir. Bu dəfə bizdən xalq artisti Arif Quliyev aldı. Xalq artisti Arif Quliyev müalicə olunduğu yeni klinikada dünyasını dəyişib. Koronavirusa yoluxan Arif Quliyevin ağciyərlərinin 90% buzlaşmışdı və o süni tənəffüs aparatına qoşulmuşdu. Arif Quliyev 1950-ci ildə Şirvan şəhərində anadan olmuşdu. O, şans, bğəfəlatı, evləri köndələn yar, yarımştad kimi teletamaşalarda oynadığı rollarla tamaşaçıların rəğbətini qazanmışdı. Çox təəssüf ki, bugün dünyasını dəyişən tək Arif Quliyev olmadı. Eyni zamanda bugün Azərbaycanın xalq şairi, hər kəsin sevimlisi Musa Yaqub da 83 yaşında dünyaya gözünü yumdu. Allah hər ikisinə rəhmət eləsin. Yevlax rayon icra hakimiyyətinin başçısı Anar Tağıyevin imarətində gözətçi işləyən 1988-ci il təvəllüdlü Ruslan İnqilaboğlu Səmədov özünü asaraq intihar edib. Bu barədə məlumat mayın 5-dən 6-sına keçən gecə Xəzər rayon prokurorluğuna daxil olub. Hadisə Bakının Mərdəkan qəsəbəsində köhnə qoşa qala restoranın arxasında yerləşən dəbdəbəli imarətlərdən birində baş verib. Baş prokurorluğu mətbuat xidmətinin rəhbəri Günay Səlimzadə İntiharla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparıldığını bildirib. Xatırladaq ki, Yevlax rayonu icra hakimiyyətinin başçısı Anar Tağıyev, Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizovan Kürəkən idi. Yevlax rayon icra hakimiyyətinin başçısı Anar Tağıyevin ailə üzvləri baş vermiş intihar hadisəsi ilə bağlı mətbuata açıqlama veriblər. Onlar deyiblər ki, baş vermiş intihar hadisəsini siyasiləşdirmək düzgün deyil. Ruslan Səmədov ailə məişət zəminində baş vermiş problemlər səbəbindən intihar edib. Mətbuata imarət kimi təqdim edilən ev isə əslində 12 sotdan ibarət Sovet dövründə tikilmiş bağ evidir və həmin ərazi Anar Tağıyevə yox, onun atasına aiddir. NATO-nun qətiyyətli dəstək missiyasının tərkibində fəaliyyət göstərən Azərbaycan ordusunun sülh məramları Əfqanistandan çıxarılır. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Məlumata görə, NATO-nun qətiyyətli dəstək missiyasının tərkibində 5000-dən çox hərbiçinin Əfqanistandan çıxarılması gözlənilir. NATO-nun qətiyyətli dəstək missiyasının tərkibində fəaliyyət göstərən Azərbaycan sülh məramlarının sayı 120 nəfərdir. Xatırladaq ki, ABŞ prezidenti Joe Biden may ayının 1-dən başlayaraq ABŞ qoşunları Əfqanistandan çıxarılmasını bəyan etmişdi. Ötən il Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat zamanı həbs edilən Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsində çalışan polkovnik Samik Əzizovan bugün məhkəmə iclası keçirilib. Rafiq Abbasovan sədrliyi ilə keçirilən məhkəmə prosesində hökm oxunub və Samik Əzizov barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunaraq ona şərti cəza verilib və Əzizov məhkəmə zalından azadlığa buraxılıb. Azərkosmos Açıq Səhmdar Cəmiyyəti Əli Həsənovun oğlunun şirkəti Kaspi Global Məhdud Məsuliyyətli Cəmiyyətini məhkəməyə verib. İşə Leyla Əliyevanın sədrliyi ilə Bakı Komersiya Məhkəməsində baxılacaq. Xatırladaq ki, Kaspi Global MMC 2011-ci ildə yaradılıb. Onun hüquqi ünvanı Bakı şəhəri Səbail rayonu Fikrət Əmirov küçəsi 1, nizamnamə kapitalı isə 20 manatdır. Qanuni təmsilçisi isə Prezident Administrasiyasından ləğv olunmuş İctimai-Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənovun oğlu Şamxal Həsənlidir. 2019-cu ilin iyulun 24-də Xəzər dənizi üzərində döyüş tapşırığını icra edərkən həlak olmuş Hərbi Hava Qüvvələrinin pilotu polkovnik leytinant Rəşad Atakişiyevə şəhid statusu verilib. Bu barədə pilotun yaxınları məlumat verib. Xatırladaq ki, 2019-cu ilin 24 iyulunda baş vermiş hadisə zamanı MiG-29 təyyarəsi ilə rabitə əlaqəsi kəsilmişdi. Avqustun 20-sində isə Atakişiyevin nəşi tapılaraq dənizdən çıxarılmışdı. Şəhid avqustun 21-də 2-ci Fəxri xiyabanda dəfn edilib.
Bakı Şəhər Təcili və Təxris Alınmaz Tibbi Yardım Stansiyasının Binəqədi rayonu ərazisində yerləşən 9 saylı köməkçi yarım stansiyasının işçiləri may ayının 6-sından axşam saatlarından başlayaraq çağırışlara çıxmaqdan imtina ediblər. Tibbi Yardım Stansiyasının işçilərinin etirazı yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibbi işçilərinin əmək haqlarına müddətli əlavənin müəyyən edilməsi barədə Azərbaycan Nazirlər Kabinetinin qərarının icra edilməməsidir. Qərara görə təcili tibbi yardım xidməti göstərən tibbi işçilərinə aylıq əvəzinə maaşının 4 misli məbləğində müddətli əlavə müəyyən edilib. İşçilər isə bu ilin yanvarından ödənişlərinin kəskin azalmasına etiraz edirlər. Etirazçılardan biri deyib ki, onlar virusdan qorunmaq üçün lazımi mühafizə vasitələri ilə də təmin olunmayıblar və bu səbəbdən də koronaviruslu xəstələrlə ünsiyyətdə olarkən ailələrini də yoluxdururlar. Yarımstansiyanın baş həkimi deyib ki, tibbi işçilərinin aylıq əmək haqlarının baza hissəsi 440 manatdır, onun 4 misli isə 1720 manat edir. Tibb işçiləri isə heç vaxt bu qədər maaş almadıqlarını bildirirlər. Etiraz edən tibb işçilərinin qarşısına Bakı Şəhər Təcili və Təxris Alınmaz Tibbi Yardım Stansiyasının baş həkimi Rauf Nağıyev çıxıb. O, tibb işçilərinə əmək haqqı və qoruyucu vasitələrlə bağlı izahat verib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin mətbuat xidmətindən Turan İnformasiya Agentliyinə məlumat verilib ki, stansiyanın işçiləri artıq tətili dayandırıblar. Hazırda Bakı Şəhər Təcili və Təxris Alınmaz Tibbi Yardım Stansiyasının Binəqədi rayonu ərazisində yerləşən 9 saylı köməkçi yardım stansiyası normal şəraitdə fəaliyyətini davam etdirir. Azərbaycanda bu ildə pandemiya səbəbindən bayram namazı kütləvi şəkildə qılınmayacaq. Bu barədə trenddə Qafqaz Müsəlmanlar İdarəsinin nümayəndəsi Hacı Şahin Həsənli məlumat verib. O deyib ki, Azərbaycan ərazisində mayın 12-si axşam ay görünəcəksə, mayın 13-ü bayram günü hesab olunacaq. Bayram namazı Ramazan bayramının ayinlərindən biridir. Ancaq bu bayramda pandemiya dövrünü təsadüf etdiyinə görə bayram namazı məscidlərdə cəmaatla qılınmayacaq. Hazırda insanların kütləvi şəkildə bir araya gəlməsi hələ ki mümkün deyil. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə zəif duman olacaq, şimal-qərb küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 14-17, gündüz 22-26, Bakıda gecə 15-17, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 752 mm civə sütununa dək enəcək, nisbi rütubət gecə 60-70%, gündüz 40-45% təşkil edəcək. Azərbaycanın rayonlarına gəlincə isə sabah hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi qərb rayonlarında şimşək çaxacaq. Ara bir yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, gecə 13-18, gündüz 28-33, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.